Selamünaleyküm dostlar, necəsiz? Hər birinizə öz təşəkkürümü bildirirəm. Məni bu yerə can gətirdiniz, çıxartdınız, 2000 abunə olduq. İnşallah gələcəkdə daha da irəlisi olacaq, 10.000 abunə olacaq. Sizlərin sayəsində bu yerə gəldim, çıxdım. Bu videonu çəkməkdə məqsədim odur ki, dostlar, sabahdan etibarən işimlə əlaqədar olaraq hər gün bir video yükləyəcəm. Yəni, hər gün 3-4 video yükləməyə imkan olmadığından hər gün bir video gələcək. 18.00-da hər gün videomuz yayımda olacaq. Sizlərin çoxsaylı dostlarımın istəyi ilə Free Fire çəkəcəm inşallah. Maşın oyunları da gələcək, Free Fire da gələcək. Dəstəyinizi gözləyirəm. Sizləri çox istəyirəm. Hər biriniz sevilirsiniz dostlar. İnşallah ki videolarımı bəyənirlər. Daha da irəliyə gedər, kanalımız böyüyər. Hər birinizə öz təşəkkürümü bildirirəm dostlar. Çox sağ olun. Kanalımıza da abunə olmağı unutmayın dostlar. Like eləyin. Çoxlu-çoxlu kommentlər yazın. Çox sağ olun dostlar.